Hər kəs salam. Deməli bu sıralamada indi nədən qorxaram, nədən qorxmaram onları sıralayırıq. Nə görsəm qorxaram, nə görsəm qorxmaram. Sıralayırıq, başlayaq. Deməli, kölgə gözümə görünə bilər də, qara basa bilər. Bir saniyəlik olan şeydir də, yəni belə deyək. 8 hə. Bu gecə görsəm, gecə görürəm də, yəni qaranlıqda hər halda belə qorxaram. Oha. Bu ilk üçlüyə girər. Sən rədd ol. Klona oxşayır onsuz da. 6. 6. Bu nə dolu? Oha, oha, oha. Sən qorxaram bundan. Qorxaram. Məndə əsas qorxu bizən ani səslərədir. Riski bir nəsə bir riski səsə falan elə şeylərə. Yoxsa belə şeyləri çox sınamam, yoxlamamışam, bilmirəm də. Bu bir direkt yəni qorxarsan. Bu da təsəvvür elə yatmısan, yatıram da. Gözüm oyanıram birdən-birə başımın üstündə bunu görürəm. Oha, qorxaram, aləm qarışar. Deməli, hər şey yeri rədd ol da 9. Nə bilim. Dişə baxsan, adamı dişləsə 3 kiloya taparar. Deməli, bu nədir? Rədd ol. 10. Hə, deməli mənim sıralamam belə oldu. Siz edin görək sizdə necə olacaq.